Rəssamı Cəlal Qaryağdıdan danışacaq əziz tamaşaçılarımız. Odur ki, biz istərdik ki, görüntülərlə bərabər məlumatları da olduğu kimi diqqətinizdə çatdıraq ki, 20-ci əsr Azərbaycan heykəltaraşlıq sənətinin inkişafında və onun yeni-yeni bədii estetik məziyyətlərlə zənginləşməsində xalq rəssamı Cəlal Qaryağdının əvəzsiz rolu olur. Yurdumuzun dilbər göşələrindən birində mədəniyyət beşiyimiz sayılan Şuşada dünyaya göz açan Cəlal Qaryağdının tarixən daşın müqəddəs sayıldığı bir torpaqda heykəltaraşlıq sənətinə bağlanmasını yəqin ki, təkan verici amil də saymaq olar. Azərbaycan Rəssamlıq Texnikumunda və Teblisi Rəssamlıq Akademiyasına təhsil alan Tişə Ustasının heykəltaraşlığının müxtəlif janrlarında əsərləri var. Monumental dekorativ heykəltaraşlıq onun yaradıcılığında əsas yer tutur. Əsərləri üçün obrazların yığcamlığı və milli kolorit səciyyəvidir. İçəri şəhərin qala divarlarının yaxınlığında görkəmli şair Mirzə Ələkbər Sabirin heykəli Cəlal Qaryağdının ilk böyük işlərindən biridir. Sabirin heykəlinin digər müəllifləri isə memarlar İsmailov və Əlizadədir. Cəlal Qaryağdı yaradıcılığının nişanələrinə təkcə Bakıda deyil, Respublikanın müxtəlif şəhər və rayonlarında da rast gəlmək olar. Şair Səməd Vurğunun Qazaxda, kimyaçı alim Yusif Məmmədəliyevin Ordubadda ucadılan abidələri bu qəbildəndir. Səməd Vurğunun Fəxri Xiyabandakı Məzarüstü abidəsinin müəllifi də Cəlal Qaryağdıdır.